Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Fevral ayının 9-unda Nəsir Vaz kəndində video görüntülərimiz davam edir. 15 dəqiqə vaxtım var, bu vaxtdan istifadə edib kəndin daxilindən bəzi yerləri sizə göstərmək istəyirəm. Nəsir Vaz kəndindən çox videolarımız olub. Əsasən onun ətrafından, məktəb kənarından kəndin daxilinə o qədər girməmişik. Saat 11-dir, ancaq Nəsirbaz kəndinin qoyun sürüsü çıxdı. Bir neçə sürü var burada. İt də sürünün arxası ilə getdi, yüzü bəri mənə tərəf gəlir. Yanımdan geçəndə fikir dəyişsə, onda gerək qaçmağa tələsək. Bozlar gəl get, çağırırlar. Deyəsən fikir yoxdur. Məni tutmazsan. Sürü ilə getsə də olar, getməsə də. Kəndin daxilindən üç dəfə bir yol geçir. Gəmi qayaya, muzeyə. Əvvəl yol belə yeni deyildi. Sonradan enlətdilər. Yolun kənarındakı zəviz ağaçlarının köyləri də çöldə qaldı. Ancaq o qədər qaynayıblar torpağına. Diri olublar ki, yolu qazmaq belə zəvizlərə əngəl olmadı. 15 ildir belə yaşamaqda davam edirlər. Necə lazımdır, barları da var, qurumadılar. Bozlar da sürünü buraxıb məndən gəlir. Bozlar, nə bildin ki, itlərə sevgin böyükdür? İnsanları tanıdıqsa, sizlərə hörmətim daha da artır. Yolun kənarında qocaman zəvz ağaçları var. Bir neçə dəfə qanadları budanıb, yenə pöhrəliyib, var verirlər. Zəvzin üstündə də zəviz göbələyi. Ağ görsənin göbələkdir. Yeyilmir. Ancaq zəviz olsun, qələmə olsun, onların göbələklərindən keçən əsrin əvvəllərində alışqan kimi istifadə edirdilər. Onlar yığıb döyürdülər, narın hala gəlirdi, pambıqla qatırdılar. Çaxmaq daşı ilə çaxmağı bir-birinə vuranda qığılcım atılıb onu yandırırdı. Biz də son zamanlar ondan istifadə elədik. Arılara baxanda yandırırdıq ki, tüstü kimi. Arılar qorxsun, saçmasınlar. Yolun sağında da bir zərgədə üç zəviz, onların da kökəyini ilə bir hissəsi torpaqdan kənarda qalıb, kökləri qızaqlayıb daşları. Daş zəviz həmrəyliyi göstərir ki, təbiətdə, cəmiyyətdə bircə yaşamaq mümkündür. Yolun solunda daha nəhəng zəviz ağacı var. Kök sistemi 5 metrdən çoxdur. Belə deyirlər ki, zəvizin torpaqdan yuxarı nə qədər hündürlüyü varsa, torpağın altında da o qədər kök sistemi var.
Zəvzin timsalında onu daha aydın görmək olar. Köklər nə qədər kəsilsə də, zəvzin dibindən arx açılsa da, zəviz yenə də yaşamağın davam elətdirir. Hələ bəlkə bundan sonra yüzillərlə, minillərlə yaşayacaq insanlara faydası olacaq. Əsrbaz kəndi balaca şəhərdir. Evlərin sayı azdır, 25-30 olar. Ancaq həyətiyanı sahələri çoxdur. Kəndin yuxarı hissəsində kəhti yamaza sökənir. Biraz maillidir həyətlər. Ancaq aşağı məhlədə düzdür. Yolun kənarında başqa zəvz ağacı. Qanadlar qırılıb sökülüb, qozaldığına görə erkən qar yağanda ağırlıq eləyir, qanadlar ağırlığa dözmür. Bir qanad da həyətə tərəf qırılıb, nə vaxtsa yanğın da olub bu zəvzin dibində, şoğuşu qaralıb. Bəzən uşaqlar oyun oynayanda yandırırlar, ancaq bilmirlər ki, zəvzin içi putlayıb, tez alışır. Elə olur ki, minilli ağaçları elə məhv eləyirlər. Yolun solunda bir həyətdə də nəhəng zəvz ağacı var. O da qocalıb, qanadları mamırlayıb. Belə ağacın altından geçmək də təhlükəlidir. Küləkli havada qanadlar qırılıb düşə bilər. Qar yağanda qanadlar ağırlığa tab gətirməz. Heç bu zəvzi çıxıb üstünə çırpmaq da mümkün deyil. Qoca zəviz qanadları çox kövrək olur. Ona görə də hər 50 ildən, 100 ildən bir zəviz ağaçları budanır. Qanadlar kəsilir, yeni şivlər pöhrəliyir. Zəviz zavanlaşır. Zəviz deyəndə bəzi izləyicilərimiz başa düşmür. Naxçıvan Muxtar Respublikasında qozun dialekt adıdır. Elə keçən videomda da dedim, Türkiyə Cümhuriyyətində də zəviz deyilir. Qozlar getməyəsən qoyna. Sürünün sənə ehtiyacı var. Hərə öz vəzifəsini layiqincə yerinə yetirməlidir. Canavar girər sürüyə. Kəndin daxili ilə su axır, yuxarıdan çıxan çeşmənin suyudur. Kətdə həyət yanı sahələri su varmaq üçün Nəsirbaz çayından qol ayrılıb. Qış fəslində kəsirlər. Qar çox olur Nəsirbaz kəndində. Arx qar-qar eləyib dolub, suyu saxlamır, aşıb evlərə ziyan verməsin. Səxancının evinin yanına gəldim, çıxdım. Heyvanlara duz vermək üçün qalota duz töküb. Evin yanında tövləsi
Tövlənin damı ürkəcə edəşir. Yax, yaxşı. Olmadı. Olmadı. Bax, sakit ol. İsağan çağırmadı. Qorxmasan da. İtəsə bir etibar yoxdur. Deyəsən bozlara hürürlər. O məndən gəldi, mən havadar olsam bozlar qaçdı getdi. Qoyun itinə o qədər bel bağlamaq olmaz. Yad adam gəlsə, yad adama hücum eləyər. İki it də sürü ilə getdi. Biri qoyunun qabağında, biri arxada yatıb. Yoldan aşağıda həyətlərdə də qollu budaqlı nəhəng cəvəz ağaçları var. Dağ şətlərində, sərin havada cəvəz yaxşı inkişaf edir. Ona görə də elə dövrü qədimdən əkirlər. İndi də o tendensiya davam edir. Həyətdə çox yer tutur. Vaxtı ilə dolu da gətirərdilər. Ailələrin keçim qaynağı idi. Son zamanlar iqlim dəyişikliyindəndir. Nədirsə, erkən oyanırlar. Vaxtsız yağan qar da budaqları soyuğa verir. Dəviz də barcözün payızda çıxadır. Bir qarır. 20-30 santim sürür. Onu da soyuq apardı. Daha var verməyə imkan olmur. Küsə bazapalı çıxdı. Burada o qədər keçəl olmadığına görə kanallar da dərinləşməyib. Maşınlar az gedib gəlir. Hərəkət intensiv olsa səhər-səhər çəkdiyim videoda görünən kimi kanallar yaranacaq. Nəsirvaz kəndi Nəsirvaz sahilinin sağ sahilində yerləşir. Qismən güneydir. Qarşıdakı təpələr olmasa səhər-səhər gün çırtandan axşama qədər Nəsirvaz kəndini işıqlandırar. Yenə həyətləri düzətmək üçün hasar hörülüb. Hasarın qoynuna torpaq taşınıb sökülüb ki, həyət üyünüb getməsin. Bütün dağ şətlərində həyətləri düzləşdirmək üçün bu üsuldan istifadə edirlər. Kətdə sonuncu evə yaxınlaşıram. O tərəfə də yol davam edir. 8000 kilometr gedilsə gəmi qayaya çıxar. Oradan da o qədər hərəkət eləsək qapıcağa. Qış fəslində bu yolla getmək çox çətindir. Yollar şürənsə belə yoxuşluq dərəcəsi soxdu.
Yuxarıda yeni tikili gözümə dəyir. Friketlə tikiblər. Yəqin ki, tövlədir. Uzun sof, suvaqsız. Nəsirbaş kəndində təsərrüfat əhəmiyyətlidir. Qış soğuq olsa da, yaxşı mülayim geçən qışlarda qoyunçuluq əlverişlidir. 6 ay mal tövlədə qaldığına görə çox da əlverişli saymaq olmaz maldarlığı. Çünki ona verilən yem onun qazancından çox pul tutar. Hər həyətdən bir ses gəlir, bir dənəsi də burada. Yoldan aşağıda yeni iki tövlə, birinin üstü uçub, biri ancaq iştək vəziyyətdədir. Kəndin sürüsünü əsasən güneyə aparırlar. Payızda ora çox aparıblar, öyrənə düşüb, yəni otsuzlaşıb. Ona görə qar da olsa, Nəsirbaş sayının yatağı ilə üzü yuxarı biraz irəliyəcək, ondan sonra yenə də güneylərə. Keçib, dağların qoynu ilə dolanıb, gəlib digər tərəfdən Nəsirbaş kəndinə yenəcək. Nəsirbaş kəndinə iki çay yaxındır. Biri qarşıda görsənən Əznəmər çayı, digəri Şırlan çay. Şırlan çayın suyundan Nəsirbaş kəndinə getmir. Tiri kəndinə bir qol aparıblar, 300 mm-lik borularla, 8-9 km olar. Su cəhətdən çoruğu yoxdur bu kəndin. Çeşmələri də çoxdur, iki tərəfindən çay axır. Belə kətdə yaşamaq insana zövq verər. Ancaq çətinliyə öyrəşmiş insanlar bu şərtlərdə yaşaya bilər. İstəyə soyuğa dözümü olmayanlar yaşanmazlar belə yerlərdə. Zaman hamımız üçün eyni axır. Şəhərdə yaşayan üçün də, kətdə yaşayan üçün də. Bəzən kətçilər şəhər bəyənmir, şəhərlər kəndi. Hərəsinin öz gözəlliyi var. Uşaqlığın gəncliyi kətdə keçirən şəhərdə çox qərar tuta bilmir, ora öyrənə bilmir. Şəhərdə böyüyüb başa çatan da kəndə getsə oranı bəyənmir. Heç kimi də qınamaq olmaz. Zövqünə, istəyinə görə hər kəsin bir yaşam tərzi var. Bizə bu yaşam tərzi xoş gəlir. Təhdikdə hərdən ətrafına da baxıram. Üstdən də it sürüsü gəlir. 4-5 dənəsi var. Bəzən it də bilir kimə hücum eləmək lazımdır. Nə qədər tutaqan it olsa da hələ mənə hücum eləməyib. İlk olaraq onun gözlərinə baxıram. Ondan qorxub qaçsam, arxadan süpürüyüb tutar. Vaxtın imkan verdiyi qədər video görüntülər aldım. Son zamanlar heç bu qədər uzun video çəkməmişdim. 20 dəqiqəyə yaxınlaşır. Sağ olun, hörmətli izləyicilər. Ordubad rayonunun Nəsirbaş kəndindəndir bu görüntülər. Vətənimizin sərhədlərindən kənarda olan soydaşlarımız üçün bir armağan olsun. Elə Azərbaycanda yaşayan izləyicilərimiz də videolarımıza çox rəğbət göstərirlər. Salamat qalın. Növbəti videolarda yenə görüşürük.